İsrail'e gedirəm, burada niye gedirəm belə? Belə dedim, mən niye bilirəm? Biz gelmişik buna, öz ölkəmizə, öz bir karantin oturaq. Niye insanlar deyib Qafqaz ötəndə qalır? Biz burada çürüyürük, ben burada kazanmadan, niye? Belə başlayalım, belə... Biz Qafqaz otaya destəyəm, deyə bizə normal yapmaq. Oturun da, oturun da. Versin ki, Allah'ta masalındakı Qafqaz otaya destəyəm. Allah'ta normal yeməyimiz olsun, normal bir şeyimiz olsun. Qafqaz otaya destəyəm, karantində demirik qalmayaq. Karantində qalmalıyıq, çünki biz virusun ən çox yayıldığı ölkələrdən biri olan Türkiyədən gəlmiş. Sadəcə 4 nəfər, 5 nəfər, 3 nəfər bir otaqları ayrı-ayrı. 123 nəfər hərbi hissədə və heç bir həkim müdaxiləsi olunmadan, su paylanmadan, yemək paylanmadan, heç bir analiz aparılmadan. Mən də inanmıram ki, mənim Azərbaycanım, mənim dövlətim qanun belə. O qanun nə vaxtı bəlli olan, nə premiyası bəlli olan. Qanun verilibsə, verilibsə. Mən inanmıram belə bir qanun. Soruşun üçün neçə cümlə lazım burada. Deyirlər ki, bilmirik. Qanunu, necə qanunu bilmirik? Qanun yazılı, petatdır, təsdiqli bir şeydir. Göstərdikləri tək bəhanə isə uşaqların bura səbəbsiz gəlməkdir. Yəni ki, xəbər vermədən gəlməkdir. Yəni güya ki, biz konsolluğa zəng vurmamışıq. Konsolluq heç bir nömrəyə cavab vermir. Səfirlik isə 27-sinə qədər tətildə olduğunu bildirir. Novruz bayramına görə tətil edilir. İnsanların isə vəziyyəti hal-hazırda belədir. Operativ qərar gətirdiyi üçün, yəni tibbi cəhətdən uyğun bir şeydir. Necə yəni 120 nəfər toplansın bir yerə, ona. Bu 120 nəfər də getdi, bir 10 nəfər də getdi, oldu 1200. Maskalı yoxdur. Səhiyyə Nazirliyi qaynar xətti ilə danışmışıq. Bizə deyirlər ki, 2 gündən sonra bəlkə sizi buraxdılar. Amma biz 130 nəfər bir otağın bir kazar mahallesinde kalırız da. Bir olan ne bilirlerse doğrusunu bilirler. Yeminle ben diyeyim. Koronavirüsten korunmak zor. Maska en zerre. En zerre son yaşı. Sular tutmuş ki. Kolonyada yok. Maska düzgünü bir maska kim tabuk ki. Siz de tapasız. En zerre yok. Yattığımız yerlerde kilometre. Normalde 3 saat takmalı durdular maskanın hal-hazırda 15 saati sifətlərindədir. Bu da ki, aynı 22-sindən zümrədir maskanın. Ha, kim susuzdur burada? Allah! Kim açdı burada? Gəlirsinlər, görürsünlər. Bir dənə dönərlə kim qoyar? Bir dənə hotdogla kim qoyar? Heç kim. Biraz susmasın, yedirdilər. Bağışlayın mənim sözümə görə. Biz adamıq da, biz də tələbəyik də. Burada da yalan deyən namərd, nakişid sərgər, nə bilim, bir şeyə ehtiyacı olmayıb da, ehtiyac istəyən. Yox, orada kontaktların zəng yox, kontaktların. Orada su içsin ya. Tamam, su içsin. Onu sorarım. Başka bir şey yok. Bir şey. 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 Bir ş